Seçki manifestində biz bu saat partiyasının hakimiyyətə gələcəyi təqdirdə görəcəyi işlər barədə çox ətraflı məlumat vermişik. Mən ancaq bu seçki manifestinin preambulasını sizə oxumaq istəyirəm. Burada göstərilir ki, bu saat partiyası liberal demokratik milli məfkürəyə əsaslanan ölkədə hüquqi dövlət, demokratik cəmiyyət qurmaq, cümhuriyyət dəyərlərini bərpa etmək uğrunda mübarizə aparan sağ mərkəzçi partiyadır. Bugün Müsavat Partiyasının qərargahında 9 fevralda keçiriləcək növbədən kənar parlament seçkiləri ilə bağlı Müsavat Partiyasının gördüyü işlər müzakirə olunub. Partiya rəhbəri Arif Acılı, partiya namizədlərinin imza toplama kampaniyası, qeydə alınmış namizədlər haqda danışıb və seçki manifestinin preambulasını media və ictimaiyyətə təqdim edib. Ölkədə şəffaf seçkilərin keçirilməsi üçün demokratik şəraitin olmadığını deyən partiya rəhbəri 83 seçki dairəsində namizədliklərini irəli sürdüklərini və 59 seçki dairəsindən 63 namizədlərinin qeydə alınmasına nail olduqlarını bildirib. Arif Acılı həmçinin bu seçki dairələrinin ölkənin 3 milyona dək seçicisini əhatə etdiyini də xatırladıb. Hamınızı Müsavat Partiyasının qərargahında salamlayıram. Bugün bura toplaşmaqda məqsədimiz 9 fevral 2020-ci ilə təyin olunmuş erkən seçkilərlə bağlı Müsavat Partiyasının indiyə qədər gördüyü işlər, Müsavat Partiyasının namizədlərinin imza toplama kampaniyası, bu kampaniya dövründə baş verənlər, qeydə alınmış namizədlər və başqa məsələlərlə bağlıdır. Təbii ki, ölkədə indi tam demokratik seçkilərin keçirilməsi üçün seçki qabağı demokratik şərait mövcud deyil. Belə seçkilərin keçirilməsi üçün müvafiq qanunvericilik bazası yoxdur. Ölkədə bərabər hüquqlu təminat imkanlarının olmaması, söz və ifadə azadlığının, sərbəst toplaşma azadlığının pozulması, seçki islahatları ilə əlaqədar həm Müsavat Partiyasının, Azərbaycanın digər siyasi, ictimai təşkilatlarının, beynəlxalq təşkilatların, ATƏT-in, Avropa Şurası, Venesiya Komissiyasının tövsiyələri təəssüf ki, Azərbaycan hakimiyyəti tərəfindən həyata keçirilmədi, qəbul edilmədi. Ona görə də ölkədə əslində normal seçki qabağı demokratik şərait mövcud deyil. Ancaq buna baxmayaraq biz Azərbaycan hakimiyyətinin cəmiyyətin bütövlükdə seçki prosesindən təcrid etmək, seçki prosesinin xalqa aidiyyəti olmayan bir proses kimi ictimai rəyə yer etməyə çalışmasının qarşısını almaq, eyni zamanda ölkədə seçki rəqabəti şəraiti yaratmağa çalışmaq, mövcud səhtəkarlıqların aşkarlanması və onların qarşısının alınmasına nail olmaq, eyni zamanda cəmiyyətdə siyasi fəallığı artırmaq, öz ideoloji siyasi xəttimizi, hədəflərimizi, təmrilatımızı ictimaiyyətə çatdırmaq məqsədi ilə seçkilərə qoşulduq və 83 seçki dairəsindən Müsavat Partiyasının namizədləri irəli sürüldü. 59 seçki dairəsindən 63 namizədinin qeydə alınmasına nail olur. Bu, təxminən Azərbaycan əhalisinin 3 milyonuna dək olan hissəsini əhatə edir. 3 milyon seçicini əhatə edən seçki dairələrində Müsavat Partiyasının namizədləri olacaq.